Nəsimi rayonunda çökən yolun altından bina tapılıb. Belə ki, Cəlil Məmmədquluzadə küçəsində çökmüş ərazidə aparılan qazıntılar zamanı yol səthindən təqribən 5-6 metr dərinlikdə dəmir beton konstruksiya aşkarlanıb. İlkin araşdırma zamanı məlum olub ki, bu əvvəllər həmin ərazidə tam sökülməmiş və tökmə torpaqla örtülmüş hündür mərtəbəli binanın zirzəmi hissəsidir. Eldar Əzizov Bakı Şəhər İcra Hakimiyyəti başçısının müavini təyin edilib. O, buna qədər Bakının Səbai rayonunun icra başçısı olub. İlham Əliyevin ad günlərində böyük tort bişirtməklə yadda qalan 61 yaşlı Əzizov, həmçinin Bakının Nizami rayonunun Gəncə və Sumqayıt şəhərlərinin icra hakimiyyəti başçısı vəzifələrində çalışıb. Ucarın Qazyan kəndinin sakinləri yaşadıqları ərazidə normal yolların və suyun olmadığını deyirlər. Stat, 95 evdir, heç birinə bir damcı su gəlmir. Yayın istisində yuyunmağa bir vedrə su tapmırıq. Bu tərəflərdə normal iş gücü də yoxdur. Dolanışığımız həyətdə əkdiyimiz meyvə tərəvəzdən çıxır. Su olmadığından onların da hamısı quruyub batır. Statın sonu.